31 iyul və 1 avqust tarixlərində Azərbaycanda Qurban Bayramı qeyd ediləcək. Bu il bayram pandemiya və xüsusi karantin dövrünə təsadüf edir. Belə bir vəziyyətdə qurban kəsmə mərasiminin necə təşkil edilməsi sual doğurur. Qafqaz Müsəlmanları İdarəsinin şöbə müdiri, ilahiyyatçı Hacı Şahin Həsənli axar nöqtaza bildirib ki, qurban kəsimi üçün karantin qaydalarının riayət olunacaq, xüsusi yerlər ayrılacaq. Tövsiyə edirik, hamı ora müraciət etsin. Epidemioloji durum pisləşməməsi üçün cəmaat namazlarda təxirə salınacaq. İnsanların bir araya gələrək bu ayinləri icra etməsi yol verilməzdir. Hər kəs evində tək və ya ailəsi ilə bayram namazı qılar, daha sonra isə canlı yayımda bayram xütbələrini dinləyə bilər. Hacı Şahin adətə görə nişanlı qızlara qurbanlıq boyun aparılmasından və pandemiya şəraitindən bunun nə dərəcədə düzgün olmasından da danışıb. Yeni qurulan ailələr bir-birinə qurban payı aparır, onlar da öz növbəsində fəqir qonşularına yardım edirlər. Ailənin təməlləri xeyriyyəçiliklə başlayır. Bu adəti davam etdirmək olar. Sadəcə qurban aparmaqla kifayətlənmək lazımdır. Bu il təhlükəli şəraitdə xüsusi yığıncaq və məclislər keçirmək məqsədə uyğun deyil. Yeni ailə adından cəmaata ət yardımı paylamaq, onların xeyir duasını qazanmaq yetərlidir. Qurban aparmaq adı ilə evlərdə yığıncaqların keçilməsinə yol vermək olmaz. Bu, ilk növbədə dini qaydaların pozulmasıdır. Quran-ı Kərimdə buyurulur ki, öz əlinizlə özünüzü təhlükəyə atmayın. Buna görə də insanlarımız qaydalara əməl etməlidirlər. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 332 yeni yoluxma faktı qeyd alınıb, 573 nəfər müalicə olaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 9 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 29312 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 21547 nəfər müalicə olaraq sağalıb, 400 nəfər vəfat edib, 7365 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 9037, ötən müddət ərzində isə ümumilikdə 667819 test aparılıb. Xəbər verdiyimiz kimi, Azərbaycanda son bir neçə gündə koronavirusa yoluxma dinamikasında azalma müşahidə olunmaqdadır. Yoluxmaların sayı azalma dinamikası ilə davam edərsə, gələn həftədən iri ticarət mərkəzlərinin fəaliyyətinə müəyyən qaydalara əməl etməklə icazə verilə bilərmi? Deputat Müşfiq Zəfərov bildirib ki, dünyada artıq karantin rejimi ilə bağlı yumşalmalar gedir. Bu yumşalmanın başlıca səbəbi insanların qaydalara tam əməl etməsidir. Bəzi ölkələrdə artıq ticarət mərkəzlərinin fəaliyyətinə yenidən icazə verilir. Bu da insanların qaydalara əməl etməsindən irəli gəlir. İnsanlar dərk edir ki, bu xəstəlik var və təhlükəlidir. Ona görə də qoyulan qaydalara əməl etmək lazımdır. Qoruyucu tibbi maskalardan istifadə etmək və növbədə dayandıqda sosial məsafəni qorumaq lazımdır. Ticarət mərkəzləri elə bir yerdir ki, müəyyən qədər kütlə toplaşır. İnsanlar alış-veriş edən zaman təmasda olurlar. Bu məsələdə qaydalara diqqətlə yanaşmaq lazımdır. Qaydalara tam əməl edilərək iri ticarət mərkəzlərinin fəaliyyətinə icazə verilə bilər. Son günlər yoluxmaların sayı azalır, sağalanların sayı isə artır. Bu, çox müsbət bir haldır. İnanıram ki, yaxın günlərdə iri ticarət mərkəzləri yenidən fəaliyyətə başlayacaq. İnsanlarımız qoyulan qaydalara mütləq şəkildə riayət etməlidir. Xəbər verdiyimiz kimi, iyulun 31-i və avqustun 1-i Azərbaycanda Qurban Bayramı günləridir. Qurban bayramında karantin rejimində yumuşalma və ya insanların rayonlara gediş gəlişinə icazə verilə bilərmi? Bununla bağlı konkret nöqtaza danışan deputat Aydın Hüseynov bildirib ki, karantin rejiminin yumuşaldılması və ya sərtləşdirilməsi ilə bağlı bütün səlahiyyət Nazirlər Kabineti yanında operativ qərargahın səlahiyyətindədir. Bilirsiniz ki, hazırda 14 rayon və şəhərlərdə sərt karantin rejimi tətbiq edilir. Son günlər tətbiq edilən sərt karantin rejiminin müsbət nəticələrini görürük. Artıq günlük sağalma yoluxanlardan təxmini 2 dəfə çox olur. Karantin rejimi insanların sağlamlığının qorunması və koronavirusun yayılma coğrafiyasını məhdudlaşdırmaq üçün tətbiq edilir. Biz karantin rejiminə nə qədər əməl etsək, eyni zamanda gediş-gəliş azalarsa yoluxmanın miqyası və sayı da azalacaq. Mən hesab edirəm ki, biz karantin rejiminə nə qədər əməl etsək, qoyulan qaydaları həyat tərzimizə çevirsək, bizim sağlamlığımızın xeyrinə ola bilər. Bugün sağlamlığımızın qorunması daha çox vacibdir. Bu sadəcə müvəqqəti çətinlikdir. Bu il insanlarımız Qurban Bayramını evlərində ailələri ilə birlikdə yüksək səviyyədə keçirə bilər. Bir neçə gün bundan əvvəl
Operativ qərargahın brifingində hesablarına yüklənmiş 190 manatlıq bir dəfəli ödənişləri çıxara bilməyən vətəndaşların kartlarının bloklanması məsələsinə aydınlıq gətirilib. Brifingdə çıxış edən prezidentin köməkçisi, prezident administrasiyasının iqtisadi məsələlər və innovativ inkişaf siyasəti şöbəsinin müdiri Şahmar Mövsümov bildirib ki, həmin pullar əmanət üçün verilməyib. Ancaq kimsə hansısa obyektiv səbəblərə görə vəsaiti götürə bilməyibsə, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət etməlidir. Sözü gedən açıqlamadan sonra sosial şəbəkələrdə bir sıra müzakirələr başlayıb. Bir qrup şəxs hesab edir ki, vətəndaşın 190 manata ehtiyacı varsa, onu vaxtında çıxarıb istifadə etməli idi. Amma nəzərə alsaq ki, pandemiya dövründə vətəndaşlara ödənişləri nağd deyil, kart vasitəsilə etməyə dair müxtəlif çağırışlar olmuşdu, kartda pul saxlamaq daha məqsədə uyğun görünür. Bundan başqa vətəndaş pulu kartında ona görə saxlaya bilər ki, hər hansı kommunal xərclərini kartla ödəsin, ehtiyaclarını onlayn həll etsin. Müavinəti alan şəxslər bir dəfəli ödənişin iyulda verilməyəcəyi səbəbiylə də həmin pulu qarşıdakı ay nəzərə alaraq kartda ehtiyat kimi saxlaya bilərdilər. Məsələ ilə bağlı danışan Milli Məclisin deputatı Erkin Qədirli bildirib ki, bir neçə gün əvvəl prezidentin köməkçisi Anar Ələkbərovla keçirilən görüşdə bu məsələni onun diqqətinə çatdırdığını vurğulayıb. Anar Ələkbərov problemi prezidentə məruz edəcəyini vurğuladı. Əlbəttə, bu ödəniş vətəndaşın haqqıdır. Onu kartdan istədiyi vaxt götürə bilər. Bu məsələyə vaxt məhdudiyyəti qoymaq doğru deyil. Problemlə əlaqədar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə əlaqədar şöbəsinin müdiri Fazil Talatlı bildirib ki, məsələ araşdırılır. Son günlərdə Azərbaycanda gündəlik koronavirusa yoluxanların sayı azalmağa doğru gedir. Qeyd edək ki, iyulun 22-sində 391 nəfər koronavirusa yoluxub, 504-ü isə sağalaraq evə buraxılıb. Bu azalma dinamikası davam edərsə, sentyabrın 15-nə kimi Azərbaycanda ümumi karantin rejimi bitə bilərmi? Pravda.az xəbər verir ki, bununla bağlı danışan deputat Bəhruz Məhərrəmov bildirib ki, avqustun 5-nə kimi 14 şəhər və rayonda sərt karantin rejimi tətbiq edilir. Son günlərin statistikasına baxanda artıq sərt karantin rejiminin müsbət nəticələrini görə bilərik. Sevindirici hal odur ki, sağalanların sayı yoluxanlardan daha çoxdur. Hazırda pandemiya ilə bağlı vəziyyət yaxşıya doğru gedir. Amma nəzərə alaq ki, mayın əvvəlində də yoluxma tendensiyası müsbətə doğru gedirdi. Məhz ona görə karantin rejimində yumşalmalar oldu. Amma yumşalmalardan sonra xoşa gəlməz hal ortaya çıxdı. Yoluxmaların sayı sürətlə artdı. Operativ qərargah yoluxanların və sağalanların azalma artma dinamikasını analiz etdikdən sonra qərar verəcək. Düşünürəm ki, bu dəfə operativ qərargah qərar verərkən ötən dövrdə buraxılan səhvləri və digər məsələləri nəzərə almalıdır. Bu baxımdan bizim nəsə fikir səsləndirməyimiz doğru olmaz. Bu məsələdə insanlarımızın üzərinə də məsuliyyət düşür. Düşünürəm ki, hər birimiz qoyulan qaydalara əməl etsək, normal həyatımıza tez qayıda bilərik. Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Fransanın France 24 televiziya kanalına müsahibə verib. Baku WS məlumatına görə verilişdə Hikmət Hacıyev Ermənistanın Azərbaycana qarşı hərbi təcavüz törətdiyini, 30 ilə yaxın müddətdə Azərbaycan ərazilərini işğal altında saxladığını və Ermənistanın Azərbaycana qarşı başladığı müharibənin davam etdiyini bildirib. Prezidentin köməkçisi dövlət sərhədinin Tovuz istiqamətində baş vermiş toqquşmanın təsadüfi sərhəd insidenti olmadığını, Ermənistanın Azərbaycana qarşı davam edən hərbi təcavüz siyasətinin tərkib olduğunu deyib. Hikmət Hacıyev 2018-ci il düşənbə görüşündən etibarən Azərbaycanın danışıqlar prosesini irəli aparmaq üçün konstruktiv addımlar atmasına baxmayaraq, Ermənistanın irticaçı, xarakter daşıyan hərbi doktrina qəbul etdiyini, Ermənistan Müdafiə Nazirinin yeni müharibələr, yeni ərazilər şüarı ilə çıxış etdiyini, Nikol Paşinyanın Qarabağ Ermənistandır deməklə Azərbaycan ərazilərini anneksiya siyasəti yürütdüyünü xatırladıb. Hikmət Hacıyev Ermənistanın rasizm və şovinizm əsaslanan yeni milli təhlükəsizlik strategiyasını qəbul etdiyini vurğulayıb. O, Ermənistanın bu kimi addımlarının Tovuzda baş vermiş yeni təcavüz üçün zəmin yaratdığını deyib. Hikmət Hacıyev, Azərbaycanın Ermənistanla sərhəd zonasında hər hansı hərbi məqsədlərinin olmadığını, əksinə ölkəmizin həmin ərazidə sabitliyin təmin olunmasında maraqlı olduğunu vurğulayıb. Ermənistanın bu hücumu törətməklə aşağıdakı məqsədləri güddüyünü deyib. Ermənistan bu yolla Ermənistan-Azərbaycan münaqişəsindən diqqəti yayındırmağa və danışıqlar prosesini pozmağa çalışır, Ermənistan regionda yeni gərginlik ocağı yaratmağa cəhd göstərir, Ermənistan üçüncü tərəfləri və üzv olduğu hərbi siyasi təşkilatları münaqişəyə cəlb etməyə çalışır, Ermənistan kənarda qaldığı şərq-qərb dəhlizi və Azərbaycanın neft-qaz kəmərlərinə təhlükə yaratmağa səy göstərir, Ermənistan eyni zamanda gərginlik yaratmaqla ölkə daxili ciddi sosial-iqtisadi problemlərdən diqqəti yayındırmağa çalışır.
Prezidentin köməkçisi Ermənistanın Azərbaycanın mülki obyektlərini hədəfə aldığını və bir mülki şəxsin həlak olduğunu, Ermənistanın hərbi dairələrinin Azərbaycanı və ölkəmizin neft-qaz infrastrukturunu İskəndər Rakilə hədələdiyini diqqətə çatdırıb. ATƏT-in Minsk qrupunun həmsədirlərinin fəaliyyətinə toxunan Hikmət Hacıyev, danışıqların mahiyyətli olmalı olduğunu, həmsədirlərin BMT Təhlükəsizlik Şurasının qətnamələrindən irəli gələn mandatlarını yerinə yetirməli və Azərbaycan ərazilərinin işğaldan azad edilməsi istiqamətində fəaliyyət göstərməli olduqlarını bildirib. O, Ermənistanın saxtalaşdırılmış tarixinin girovu olduğunu qeyd edərək, Ermənistan qoşunlarının Azərbaycanın işğal olmuş ərazilərində mövcudluğunun hər zaman yeni gərginliyə yol aça biləcəyini vurğulayıb, qoşunların təmas xəttindəki vəziyyətin Birinci Dünya müharibəsində Fransa və Almaniya arasında olan səngər müharibəsinə bənzədiyini deyib. Hikmət Hacıyev 21-ci əsrdə işğalın və güc tətbiq edərək dövlətlərin beynəlxalq səviyyədə tanınmış sərhədlərinin dəyişdirilməsi cəhətlərinin qəbul edilməsi olduğunu vurğulayıb və Ermənistan qoşunlarının işğal olmuş ərazilərdən çıxarmalı olduğunu bildirib. Prezidentin köməkçisi